Doğal, zolaqlı kərtənkələdən fərqli olaraq çöl göyərçinində olmur. Caynaq hər ikisində var. Pulcuq hər ikisində vardır. Üçüncü göz qapağı hər ikisində vardır. Lələk göyərçində var, zolaqlı kərtənkələdə olmur. Amma diş isə zolaqlı kərtənkələdə olur, lakin göyərçində olmayacaqdır. İkinci sualımız, canlıların bədən temperatur, ətraf mühitin temperatur asılılıq qrafikinə əsasən doğru bəndi müəyyən edin. Görürsünüz ki, X canlısı sabit bədən temperaturuna malikdir, amma Y canlısı isə soyuqqanlı heyvandır. Ona görə baxdı X qurbağa ola bilməz. Deməli X göyərçin ola bilər, Y də ilan ola bilər. Deməli doğru cavabımız olur B variantı. Üçüncü sualımıza keçək. İnsan həzm sisteminə aid qarşılaşdırıcı vəsidir. Hazırlıq hormonları qanda qlükozanın miqdarını tənzimləyir. Təbii ki, söhbət mədəaltı vəzindən gedir. Ona görə doğru cavabımız burada olacaqdır. A variantı. Dördüncü sualımıza keçək. Yanlış mülahizəni müəyyən edin. Ekoloji növ əmələ gəlmə areal daxilində şəraitin dəyişməsi nəticəsində baş verir. Bu doğru fikirdir. Deməli, divergensiya növ daxilində əlamətlərin ayrılması ilə müşahidə olunur. Təbii seçmə yeni bitki sortları və heyvan dizilərinin yaranması nəticələnir. Xeyr, təbii seçmə yeni növ əmələ gəlir. Bu saydıqları yeni bitki sortları və heyvan dizilərinin süni seçmə nəticəsində əmələ gələnlərdir. Doğru cavabımız C variantı olur. İndi 5-ci sualımıza baxaq. Yetkin eritrositləri mikroskopla müşahidə etməklə insanın genetik kriterini müəyyən etmək olar mı? Olmaz təbii ki. Çünki yetkin eritrositlərin nüvəsi yoxdur. Yetkin eritrositlərin nüvəsi olmadığına görə bu ola bilməz deyəcəksiniz. Olmaz. Yetkin eritrositləri mikroskopla görmək olmaz. Xeyr, bu səbəb deyil. Onları da çıxırıq. Onları da çıxdıq. Olmaz çünki yetkin eritrositdə xromosomlar olmur. Doğru cavabımız D variantı olmuş olacaqdır. 6-cı sual. Cədvələ əsasən doğru bəndi tapın. DNT molekulundaki monomerlərin sayı X, hidrogen rabitələrinin sayı Y, ortofosfat düz qayğıların sayısı Z. Deməli, DNT molekulu nə qədər monomer varsa, o qədər də fosfat düzü qalığı olur. Və hidrogen rabitələrinin sayı isə təbii ki, deyəcəksiniz ki, hər bir zaman orada olan monomerlərin sayından çox olacaqdır. Ona görə də biz baxdığımız zaman, deməli, Y böyük olacaqdır X-dən, o da bərabər olacaqdır Z-ə. Çünki monomer sayı qədər fosfat düzü qalığının sayı var, amma hidrogen rabitinin sayı daha çoxdur. Belə olduğu təqdirdə də deməli doğru cavabımız olur. Burada D variantı olacaq. 7-ci sual. İnsana təbir pərdəsi. Qulaq seyvanı ilə xarici qulaq keçəcəyini bir-birindən ayırır. Xeyr, bu doğru deyil. Təbir pərdəsi xarici qulaqla orta qulaq arasında yerleşmiş olacaqdır. Ona görə də xarici qulaqla orta qulağı bir-birindən ayırır. Doğru cavab Y variantıdır. 8-ci sualımız uyğunsuzluğu müəyyən edin. Kalmar baş ayaqları aiddir. Bu doğru fikirdir. Tarantula örümçəklərə aiddir. Güvə həşəratları aiddir. Anadolu iki taylara aiddir. Amma əqrəblər xərçəng kimi deyil, örümçəklərə aiddir. Cavab B variantı olacaq. 9-cu sualımız. Zorlu kərtənkələnin ürək borusunda arterial və venoz qanın qarışdığını demək olar mı? Əlbəttə olar. Çünki onun mədəciyi yarımçıq ara kəsmədir. Tam ara kəsmə deyil. Tam ara kəsmə olduğu üçün də ola bilər. Olar, çünki onun ürəyinin qulaqçıqları yarımçıq ara kəsmə ilə bir-birini ayırır. Qulaqçıqları yox, mədəcikləri ayırır. Olmazlarda çıxırıq. Olar, çünki onun ürəyinin mədəciyi və ara kəsmə yarımçıqdır. Doğru cavab D variantı olacaq. 10-cu sual. Bir-biriyle stoplanmadaki çıxıntılarla birleşerek kanoni əmələ gətirən heyvan söhbət Volvox'dan gedir. Burada Volvox C bəndində göstermiştir. Cavab C bəndi olacaq. İnsanın dayak hareket aparatına aittir. İnsanın dayak hareket aparatı təbii ki insanın sümük sistemi ve əzələ sistemi aittir. 12-ci sual. Toxumluğun yetişmə zonasına daxil olmuş bir hüceyrədən sonda əmələ gələn spermatozoidlərdə cəmi 72 autosom kromosom vardır. Bu canlının somatik hüceyrəsinin nüvəsində neçə kromosom olduğunu hesab edin. Deməli biz 72-ni böləcəyik 4-ə. Çünki bir hüceyrə daxil olduqda ondan cəmi 4 dənə hüceyrə əmələ gəlir. 72-ni 4-ə bölürəm, bərabərdir. Deməli hər birinin autosom kromosom sayı 19-a, 18-ə bərabər imiş. Hər birinin autosom kromosom 18-ə bərabərsə, yəni N də bərabərdir. Çünki qametdə bir dənə cinsi xromosom olur. 18 üstəgəl 1 bərabərdir 19-muş. Deməli bunların haploid xromosom dəsti 19-u. Bu canlının somatik hüceyrəsinin nüvəsində somatik hüceyrəsi 2N-dir. 2N-də bərabərdir 38 olacaqdır. Doğru cavabımız B variantı olur. 13-cü sualımıza keçək. Nöqtələrin yerinə uyğun gələn sözü müəyyən edin. İnterferon
Virüslerin tersine karşı insan organizminde sintez olunan zülaldır tabii ki. Ona göre doğru cevap kim? Götüzik D varyantı. 19. 14. sual. Eğri Venn diyagramında renklenmiş hisseye uygun olan ifadeni müeyyen edin. Ümmi degenerasyadır, aramorfozdur ve bu arada ikisine ait olanı verir. Tabii ki her ikisi de biyoloji terakkiye sebep olur. Düme terakkiye giden yollardı bunlar. Ona göre doğru cevabımız olacaktır. Biyoloji terakki sebep olur. C variantı olacaktır. 15. sual. Skemde sual işaretinin yerine yazılmalı. Hücrede serbest amüsinin sayını azaldır. Bütün hücrelerde olur. Polisom adlanan gruplar şeklinde birleşebilir. Söhbet tabii ki ribosomdan gelir. Ona göre doğru cevabımız B variantı olacaktır. 16. sualımıza geçecek. Özüne tozlanan diploid kromozom dersi bitki de en sayıda tohum olan meyvenin emele gelmesi için iki kat mayalanmada bilavasını ise diploid kromozomlu hücreyle iştirak edir. Tabii ki bir tohumun emele gelmesinde sadece söhbet diploidden gelir. Sadece bir tane diploid kromozom dersine malik olan hücre olur ki o da merkezi hücreydi. Eğer en sayıda tohumsa demek bu da en olacaktır. Ona göre doğru cevabımız A variantı olabilir. 17. sual. Akula, timsah, balina, kurbağa. Sadalanan canlılar için ortak hususiyetleri müəyyən edin. Deməli, bunlara baxdıqda daxili sket ola bilər mi? Bəli, hər birinin daxili sketi var, ola bilər. Suda olmuş oksigenlə tənəffüs, balina suda olmuş oksigenlə tənəffüs eləmir, bu ola bilməz. Xarici mayalanma, məsələn, balinada, akulada, timsahda xarici mayalanma deyil. Ondan sonra qapalı qan damar sistemi, bəli, hər birinin qan damar sistemi qapalıdır. Diri bala doğma, məsələn, kurbağa da, timsah da, diri bala doğum. Yani doğru cevabımız 1 ve 4 olmuş olacaktır. İnkişafı dolayı yola gedən onurğasız canlı. Söhbət onurğasızdan gedir. Ona göre dikkatli baxaq. Yani buradan baktığımız zaman kərtənkələni çıxıran, kurbağanı çıxıran zaten bunlar onurğalara aittir. Hörümçəyin inkişafı düzünədir, soxulcan inkişafı düzünədir ama çəyirdəkdə sürfə mərhələsi var. İnkişafı dolayıdır. 19. sual. Genotipli fert maksimum neçə sort qamət əmələ gətirə bilər? Maksimum dediyinə görə 1, 2 əlamətə görə heterozigotdur. 2 üstü 2 bərabərdir, 4 eləyəcəkdir. Yəni doğru cavabımız A variantı olacaqdır dediniz. 20-ci sualımıza baxaq. Oksigen bədən hüceyrələrinə qan vasitəsilə çatdırılan canlı. Ağ planlarının qan damar sistemi yoxdur. Ailə meduzasında yoxdur. Ondan sonra şirin su hidrasında yoxdur. May böcəyində var və çay xərçəngində var. May böcəyinin de deməli qanı oksigenin daşınması iştirak etmir. Sadəcə qidalı maddələr daşıyır. Ola bilməz deməli doğru cavabımız çay xərçəngi olur. 21. İnsan orqanizmində hərəkət orqanoidi olan hüceyrələr hazırlayan vəzidir. Hərəkət orqanoidi olan hüceyrələr hazırlayan vəzi deyərkən deməli burada söhbət gedəcəkdir. Hərəkət orqanoidi olan hüceyrə toxumluqdur. Hazırlayır. Spermatozoid da hazırlayacaktır. Ona göre doğru cevap götürür. C variantı. 22. sual. Kəpənəyin postemiyonal inkişafı hansı rəqəmə verilmiş mərhələdə başlayır? Postemiyonal sürfə mərhələsindən başlayır. O da yumurtdan sürfə çıxır birincidə. Ona göre bir ola bilər. 23. sual. Qutudakı çay xərçənglərinin sayı may böcəklərinin sayının 2 dəfə azdır. Çay xərçəngində cəmi 20 bığıcıq var. O zaman mən 20 dənə bığıcığı bölməliyəm 4-ə. Çünkü bir xərçəngin 4 tane bığızığı vardı. Beraberdi. Cəmi burada 5 tane deməli xərçəng olmuş olur. Çay xərçəngine say, may böcəklərinin sayı 2 dəfə azdır. Eğer 5 xərçəng varsa 5 vurulsun 2 beraber. Deməli 10 tane de burada may böcəyi var imiş. May böcəklərində yerimə ayaqlarının ümumi sayını hesaplayın. 10 tane may böcəyi varsa her birinde 6 tane yerimə ayağı var. Bu da beraber edəcəkdir 60'a. Doğru cevap 60 olmuş. 24. sual. Uzun boru sümükleri olmayan kloakaya malik canlıları seçin. Göl qurbağasının uzun boru sümüğü var. Çay xanısının yoxudes kloakası da yoxdur. Adi gürzəni götürə bilərik. Çünki kloakası var, ama uzun boru sümüğü yoxdur. Ördək bunun uzun boru sümüğü var. Göyərçinin varıdır. Bir de koramalı götürə bilərik. Ona göre cevap 3 ve 6 cevabı olmuş. 25. sual. Göyərçin skeletinde olup iç skeletinde olmayan sümükler bakacaksınız. Demek ki kürek hem itte var hem de göğertinde vardır. Sonra karga sümüğü, belki karga sümüğü göğertinde olup ama itte olmayacaktır. Ve büzdüm sümüğü diyeceksiniz. Büzdüm sümüğü belki göğertinde olur ama itinde olmur. Orada kuyruk fakirleri olmuş olacaktır. Ve sonra mil sümüğü her ikisinde de vardır. Körpücük sümüğü göğertinde var. Lakin edemeli deyicek ki ev itinde ise
Yoxdur, kürpüzük sümüyü götürə bilirəm. Döş sümüyü də hər ikisində var. Ona görə 2, 3 və 5 cavabını götürə bilərik. 26-cı sual, birinci dərəcəli konsumentlərə aid canlılar seçin. Birinci dərəcəli konsumentlər bitkilərdən qidalanlar olurlar. Ona görə buranın dovşanı, dəvəni götürə bilərəm. Və bir də çəyirtkə də bitkilərdən qidalanır. Bir çəyirtkəni də götürə bilərəm. Ona görə cavab 1, 2 və 4 cavabı olmuş olur. 27-ci sual, su mühitində yaşayır. Həm göl bizə, həm Anadolu'da hər ikisi su mühitində yaşayacaqdır. Çanaqlı spiralda bulunmuşdur. Göl bizinin bir ədəd əzələli ayağı var. Hər ikisinin bir ədəd əzələli ayağı var. Başı yoxdur. Anadonta'nın iki dairə çanağa malikdir. Bu da Anadonta. 1, B, 2, A, C, 3, D, Y cavabı olmuş olur. Baxırıq indi növbət sualımıza. Nigar atasının sol biləyindən tutaraq onun nəbz vurğularını saydı və atasının ürəyinin bir dəqiqədə 100 dəfə döndüyünü dedi. Nigar nəbz vurğularını saydığı damarda axan qan növü təbii ki arterialdır. Bu qanı ürək boşluğundan biraz çıxan damarın adı, bu da aortadır. Növbəti, Nigarın nəbz vurğularını saydığı damarın ritmik titrəyişinə ürəyin bilavasitə hansı kamerasındakı əzələlərin sitolası səbəb olur? Təbii ki, söhbət sol mədədikdən gedir. Çünki sol mədədik qanı arteriya damarlarına qovmuş olur. Nəbz vurğuları sayılarkən Nigar atasının bir ürək sikli neçə saniyə olmuşdur? Mətnə baxdığımız zaman deməli, bir dəqiqədə 100 dəfə dönəcəkdir. Yəni, bir dəqiqədə 100 dəfə dönürsə, o deməkdir ki, 60 saniyədə bu 100 dəfə dönmüş olur. O da bərabərdir, 0-dan 10-da 6-ya bərabər olmuş olur.